Cəlil Məmməd Quluzadə adına Naxçıvan Dövlət Musiqili Dram Teatrının da Azərbaycan Respublikasının Əməkdar Mədəniyyət İşçisi, Prezident Mükafatçısı, Naxçıvan Dövlət Filarmoniyasının Mahnı və Rəqs Ansamblının Balet Meistri Tamerlan Bağırovun anadan olmasının 70 illik münasibəti ilə yubiley tədbiri keçirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi Aparatının Humanitar Siyasət Məsələləri və İctimai Təşkilatlarla İş Şöbəsinin müdiri Emin Məmmədov çıxış edərək, Muxtar Respublikanın tanınmış incəsənət adamı Tamerlan Bağırovun uğurlu sənət yolu barədə ətraflı məlumat verib. Emin Məmmədov Tamerlan Bağırovu Naxçıvan Muxtar Respublikası Ali Məclisi adından təbrik edib, yaradıcılığında uğurlar arzulayıb, qiymətli hədiyyəni yubilərə təqdim edib. Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Naziri Natəvan Qədimova Tamerlan Bağırovun Naxçıvan mədəniyyəti incəsənəti üçün gördüyü işlərdən ətraflı danışıb. Nazir bildirib ki, Muxtar Respublikada uzun illər bir sənətkar kimi fəaliyyət göstərən, həyatının 50 ilini rəqs sənətinə həsr edən Tamerlan Bağırovun 70 illik yubileyinin qeyd edilməsi mədəniyyət sahəsində göstərilən növbəti qayğının ifadəsidir. Tədbirin sonunda Azərbaycan Respublikasının Əməkdar Mədəniyyət İşçisi, Naxçıvan Dövlət Filarmoniyasının Mahnı və Rəqs Ansamblının Balet Meistri Tamerlan Bağırov yaradıcılığına göstərilən böyük diqqət və qayğıya görə Ali Məclisin sədrinə minnətdarlığını bildirib. Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin Bəhruz Şəncərli adına sərgi salonunda birliyə yeni qəbul edilən üzvlərin əl işlərindən ibarət sərgi açılıb. Sərgidə 6 gənc rəssamın dekorativ tətbiqi sənət, mənzərə, natürmort, portret janrlarındakı 41 əsəri nümayiş etdirilir. Yaradılan hər bir əsər dərin məzmunu və yaradıcılıq xüsusiyyəti ilə seçilir. Milli dəyərlərimizin təbliği, vətənpərvərlik və günümüzün real mənzərəsinin yaradılması rəssamların yaradıcılığında xüsusi yer tutur. Əsərlərin hər birinin ifadə etdiyi həyat eşqi, insan və təbiətə doğma münasibət ideyaları diqqəti daha çox cəlb edir. Sonra gənc rəssamlara üzvlük vəsiqələri təqdim edilib və sərgiyə baxış olub. Naxçıvan Muxtar Respublikasının Dövlət Sığorta Xidmətinin əməkdaşları tərəfindən maarifləndirici görüşlərin keçirilməsi davam etdirilir. Şəxslərə məxsus əmlakların, fərdi, qəza və avtomobil nəqliyyat vasitələrinin tam sığortasının əhəmiyyəti ilə bağlı növbəti görüş Naxçıvan Muxtar Respublikası Prokurorluğunda təşkil edilib. Maarifləndirici görüşdə iştirakçıları maraqlandıran suallar cavablandırılıb, onlara sığorta növlərinə dair bukletlər təqdim edilib. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ətraf mühitin mühafizəsi sahəsində qanunvericiliyin təbliğini diqqətdə saxlayır. Bu mövzuda növbəti ekoloji hüquqi maarifləndirmə tədbiri Şəhər rayonunun Gümüşlü kəndində aparılıb. Tədbirdə qeyd olunub ki, ekologiyanın qorunması, ətraf mühitin saflaşdırılması ümumxalq işi olmalı, hər kəs bu sahədə vətəndaşlıq borcunu yerinə yetirməli, təbiətin çirkləndirilməsi hallarına qarşı mübarizə aparılmalıdır. Şahmat üzrə Azərbaycan çempionatında 7-ci turun oyunlarına yekun vurulub. 7-ci turun yekun nəticələrinə əsasən Bənhaq Qrasmeysterlər Mirsəddin İskəndərov, Nicat Məmmədov, Eltaş Səfərli, Aydın Süleymanlı, Bənhaq Usta, Toruq Həsənzadə, o cümlədən Fidel ustaları Xəzər Babazadə, Əhməd Əhmədzadə, Sadiq Məmmədov, Şiroğlan Talıbov, Vüqar Manafov və Atilla Eynullayev rəqibini üstələyib. Bir oyun isə heç-heçə ilə bitib. Qeyd edək ki, Naxçıvan Şəhər Şahmat Mərkəzində keçirilən turnirin qalibi Sloveniyada keçiriləcək kişilər arasında Avropa çempionatına vəsiqə əldə edəcək.